Qubada yaşayan 10 yaşlı Nuray Bayramzadənin yaşından qat-qat böyük dəhşətli həyat hekayəsi medianın gündəminə çevrilib. Sosial şəbəkələrdə əsas müzakirə mövzusudur. Anası dünyasını dəyişəndən sonra xalası Mehriban xanımın himayəsində yaşayan Nurayın balaca dünyası uşağın rəyi belə soruşulmadan bir hakimin dırnaqarası qərarı ilə məhkəmə icraçıları tərəfindən alt-üst edilib. Video materialdan da göründüyü kimi Nuraya zor tətbiq olunur, hücuma məruz qalır. Uşağa qarşı nəinki məhkəmə icraçısına, insanlığa yaraşmayan hərəkətlər edilir. 10 yaşlı uşağın məhkəmə qərarı ilə anormal, tüfeyli həyat sürən ataya verilməsi isə ağla sığmazdı. Qeyd edək ki, bu dırnaqarası ata 4 dəfə ailə qurub və hazırda 2 həyat yoldaşı ilə bir evdə yaşayır. Bir neçə saat əvvəl video görüntülərdə Nuraya zor tətbiq edən məhkəmə icraçısı Ümid Məsimovla telefon əlaqəsi saxladıq. Ümid müəllim, mən sizi Kanal 13-dən narahat edirəm, Ağənisə Sultanova. Təbii ki, deməyə belə deyim də, lüzum yoxdur ki, artıq Nurayla bağlı məlumat bütün ölkə mediasının, ümumiyyətlə ölkənin gündəmindədir. Və ən çox da məhkəmə icraçılarının o uşağa qarşı elədiyi, ən çox da Nuraya qarşı məhkəmə icraçılarının elədiyi köbudluq. Yəni, bunu sakit izləmək mümkün deyil və məlum oldu ki, məhkəmə icraçıları içərisində həmin görüntülərdə olan şəxs sizsiniz. Bununla bağlı xahiş edirəm, bir açıqlama verərsiniz. Açıqlama edən azı məhsat xidməti müzakirəcəsəm. Yəni, siz özünüz orada olmuşsunuz. Mən heç bir açıqlama verəmməyəm. Axı, siz nədən o köbudluğu elədiniz, Ümid müəllim? Olmazdı. Köbudluğu da beləməmişik. Məlumat verəmmərəm, xan. Axı, görüntülər ortadadır, Ümid müəllim. Ədliyə Nazirliyinə məhsat xidməti müzakirəcəyik. Yox, Ədliyə Nazirliyinə biz müraciət edəcək. Sadəcə siz açıqlama verin ki, xahiş edirəm. Nəyə görə? Yəni, o balaca, 10 yaşında uşaqdır. Açıqlamanı mənə yerimə Ədliyə Nazirliyinə məhsat xidməti verir. Aha, sizə yəni susmağı tapşırıblar, eləmi? Bizə heç nə tapşırıblar. Aydındır. Hazırda Nuray xalası Mehriban xanımın yanındadır. Həm Mehriban xanımla, həm də 10 yaşlı Nurayla telefon söhbətimizi təqdim edirik. Alo, salam. Salam. Mehriban xanımla danışıram. Bəli. Mehriban xanım, mən sizi Kanal 13 televiziyasından narahat edirəm. İndi necədir Nuray, özün necə hiss eləyir? Şükür Allaha, Nuray özünə qayıdıb, öz həyatına, məktəbə gedir. Yaxşıdır, bugünkü günə görə yaxşıdır. Qorxusu var, yəni qorxur qapı döyüləndə, telefon zəng çalanda ki, icraçılardan, atasından qorxur. Qorxu var. Amma ümumilikdə yaxşıdır, yəni dərsinə məşğuldur. Mehriban xanım, dünən demək olar ki, həmin o video görüntülər bütün hamımızı dəhşətə gətirdi. Rəsmi adamlar sizinlə maraqlandı mı? Yəni, bu iş barədə bir ölçü götürüləcəkmi? Ölçünü icra özü götürməlidir, icra şöbəsi. Bu icra deyilməlidir ki, verilsin məhkəməyə uşağın arzusuna, qəyyumlu qayıtsın, uşaq da həyatını yaşasın. Buna onlar bu addımı atmırlar, hələ ki atmıyıblar da. Mehriban xan, bəs bugünə olan vəziyyət, yəni o həmin video görüntülərdən sonra sizinlə olsun ki, ombudsman ya onun regional nümayəndəsi əlaqə saxlayıblar? Görüşüblər, bəli, gəliblər, görüşüblər, jurnalistlər gəlib, ombudsman gəlib, qayımlıqdan gəliblər. Maraqlanıblar. Bəli, Allah Nurayın anasına rəhmət eləsin, məkanı cənnət olsun. Allah rəhsə olsun. Çox sağ olun. Təbii ki, belə deyim, bu elə bir məsələdir ki, həm də Nurayın 10 yaşı var, özünü artıq anlayır, baş verənləri, ətrafda baş verənləri anlayır və bildiyim qədər də bunun atası, belə deyim, çox anormal bir həyat sürür. Yəni, nədən bu hərəkət, nədən baş verdi uşağa qarşı bu vəhşilik, necə siz məhkəmə icraçılarına heç etiraz eləmədinizmi? Biz etiraz deyəndə mən uşağın öz ixtiyarına buraxmışdım ki, seçimi özünə də. Orada icra məmurları heç imkan vermədilər ki, komissiya üzvləri ağzını açıb söz desin. Qəyyumluğun nümayəndəsidir. Deyir ki, belə olmaz, bu cür icra olmaz. Mən uşağın vəkiliyəm, müdafiə eləməliyəm. Orada görürsünüz, icra məmuru gedir onun üstünə qışqırır ki, sən rəyibi verməzsən. Bəli.
O birisi ata qayıtır, qəyyumluğu söhür. Bunlar onu sakitləşdirirlər ki, sakit ol, evə, sakit ol. Mən nə deyə bilərəm orada? Bəli, Nuray yanınızdadır indi. Onlar ki, biz onunla bir iki kəlmə danışaq, Mehriban xanım. Allah. Salam, Nuray. Deyəcəm. Hə. Nuray, eşidirsən? Aha. Salam, necəsən, Nuray? Salam. Necəsən, özünü necə hiss edirsən, Nuray? Yaxşı. A, Allaha çox şükür. İndi mən eşitdim ki, deyəsən, rəsm çəkirsən hətta. Çəkəməy. Dərslərini hazırlayırsan, yəqin ki, birinci gün məktəbə də gedəcəksən. Aha. Aha, Nuray, mən bilmək istəyirəm ki, sən Mehriban xalanla bir yerdə qalmaq istəyirsən, eləmi? Aha. Sənə uğurlar arzulayırıq, sağ ol. Qeyd edək ki, 10 yaşlı Nuray Prezident İlham Əliyevə müraciət ünvanlayıb. Müraciətdə Nuray ona bugünə kimi atalıq etməyən bioloji atasından imtina edir və onu böyüdüb boya başa çatdıran xalasının yanında qalmaq istədiyini vurğulayır. Biz də Kanal 13 olaraq inanırıq ki, Nurayın səsi tezliklə eşidiləcək. Bundan sonra yolun açıq, hər şey ürəyincə olsun, Nuray bala.